bir sahamız vardı. Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi Səhiyyə Nazirliyinin tabeliyində fəaliyyət göstərən Respublika Sanitariya Karantin Mərkəzində əməliyyat keçirib. Əməliyyat nəticəsində mərkəzin rəhbər şəxsləri saxlanılıb. Hadisənin təfərrüatlarını öyrənmək üçün söz gedən ünvanda olduq. Haqqı TV-dən idi, bir sualımız var sizlə. Daşmaq axranika, mənim burada işim yoxdur, mənim icazəmi yox daşmaq. Bu gün axı iş günündə axı. İş gündür, bu gün hamı çıxıb gedib də bağlı. Axı hələ altı olmayıb, axı hələ gedirlər. Gedirlər, işim yoxdur, İşlərə qədər bağlıdılar, çıxıb gediblər. Bu günləri burada Korrupsiyaya Qarşı Mübarizə İdarəsi əməliyyat keçirir. Onunla bağlı məlumat alıb demək istəyirik. Həbs olunanların olduğu deyilir. Bu gün mən özüməm. Qaça bilmərəm, mən kiməm ki, mən qaçasam. Mənə deyiblər, hamı çıxıb gedib, mənə deyiblər ki, qapını açma. Kim deyib sizə qapını açmayın? Bütün idarədə hamı, gedənlər hamısı. Kim mənə həbs olunub, ki, onlar bilməsin. Mən gəlmişəm ismənə, heç kim yoxdur. Mən kim nə bilim, mən xəbərim var. Axı səs gəlir axı içəridə, içəridə olanlar var. Fəhlədir, işləyən fəhlədir. Həm də sadələr altı olmayıb, baxı, bu gün də iş günüdür özdə. İş günüdür, çıxıb gediblər. Aşağı sadələr altı olmayıb, baxı, hara gediblər. Həmin çıxıb gedibdə, qələm bağlıflar gediblər. Salam xanım, burada nə baş veribdi? Ay xanım, salam. Burada nə baş verib? Salam, xanım, verirlər sizmə?